Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Ermənistan Cənubi Qafqazdakı yeni reallıqlarla barışmalı olacaq. Axaras xəbər verir ki, bunu Trendə Rusiyanın Siyasi Araşdırmalar İnstitutunun direktoru Sergey Markov deyib. Ermənistan rəhbərliyinin ümid etdiyi mühüm variant odur ki, Qarabağda erməni maraqları üçün başqaları mübarizə aparmalıdır. Onlar təbii ki, Rusiyanın Ermənistan üçün döyüşəcəyini gözləyirdilər. Çünki Ermənistan KTMT və Avrasiya İqtisadi İttifaqının üzvüdür. Əslində Ermənistan bu təşkilatlara ona görə qoşulub ki, Rusiya Qarabağ münaqişəsində onun tərəfində olsun. Amma Rusiya Ermənistan üçün döyüşməkdən imtina edib, açıq-aşkar neytral mövqe tutur. Ermənistanın Fransa Prezidenti Emmanuel Macron kimi müttəfiqləri də Rusiyanı Azərbaycan yönümlü olmaqda ittiham edirlər. Əslində isə Rusiyanın mövqeyi neytral və ədalətlidir, deyə o bildirib. Sergey Markovun fikrincə, Ermənistanın tapmağa çalışdığı ikinci variant ondan ibarətdir ki, Fransa Qarabağa əvvəlcə öz müşahidəsini, sonra isə hərbislərini göndərəcək. Bir tərəfdən Fransa Ermənistanı mümkün qədər dəstəkləyir. Digər tərəfdən isə fikrimcə Ermənistan rəhbərliyi və cəmiyyəti hesab edir ki, fransızlar öz əsgərini Qarabağda Azərbaycan ordusuna qarşı erməni maraqları üçün döyüşə göndərməyəcəklər. Bir sözlə fransızlar diplomatik danışıqlarda Ermənistanın tərəfini tutmağa çalışacaqlar. Bu fikir Ermənistanın üzərində ağır kölgə kimi asılıb. Rusiyalı politoloq qeyd edib ki, Ermənistanı istifadə etməyə çalışdığı daha bir variant Qarabağın erməni icmasına, demək olar ki, müstəqilliyə bərabər olan yüksək muxtariyyət əldə etməkdir. Amma bu mümkün deyil. Azərbaycan Qarabağın erməni icmasına hər hansı ayrıca status vermək istəmir. Azərbaycan təkid edir ki, ölkədəki bütün millətlər, xalqlar eyni hüquqlardan yararlanır. O vurğulayıb ki, Azərbaycanda ruslar, yəhudilər, bir çox başqa millətin nümayəndələri yaşayır və onların hamısı bərabər hüquqlardan istifadə edir. Amma erməni cəmiyyəti özünü bütün xalqlardan üstün tutur. Ermənilər özlərini inandırıblar ki, Azərbaycanlılarla sülh şəraitində yaşaya bilmirlər. Ona görə də onlar Azərbaycan cəmiyyətinə inteqrasiya edə bilməzlər. Amma bu çox böyük səhvdir. Azərbaycanlılar heç də ermənilərin düşməni deyil. Ermənilər 10 illiklər boyunca Azərbaycanın tərkibində yaşayıblar. Ermənistan qəbul etməlidir ki, heç bir muxtariyyət olmayacaq. Digər xalqlar kimi Qarabağın erməni icmasının Azərbaycana tam inteqrasiyasının mərhələlərini ümumi şərtlərlə müzakirə etmək lazımdır. Ermənistan cəmiyyəti qəbul etməlidir ki, Azərbaycanın erməni icması Azərbaycanın digər xalqları kimi milli icmaları ilə müqayisədə xüsusi imtiyazlara malik olmamalıdır. Göyçə mahalının Kəvər, Bəyazid, Qırmızıkənd, Aşağı Qaranlıq, Basarkeçər rayonlarında yaşayan erməni əhali evlərini tərk etməyə başlayıb. Axaras xəbər verir ki, bu sözləri erməni mətbuatının açıqlamasında Geqamas icmasının rəhbəri Akop Avetyan bildirib. Oradakı insanlar qorxu içərisində yaşayır. Artıq bir neçə aydır demək olar ki, hər gün atışma səsləri gəlir. Rayon rəhbərliyi nə qədər təbliğat aparsa da, bu ərazilərdə qalan ermənilər evlərini dəyər dəyməzə satıb qaçırlar. Biz onlara başı salırıq ki, sizin bu əraziləri boşaltmağınız əleyhimizə işləyir. Amma insanlar qorxu içərisindədir. Onları da qınamaq olmaz. Artıq ümumi əhalinin 50-60% göyçəni tərk edib. Məktəblər, bağçalar fəaliyyət göstərmir. Avetyan bildirib. Artıq Paşinyandan heç nə asıl deyil. Yeni Sabah az xəbər verir ki, bu barədə Past qəzeti yazıb. Erməni nəşri Qarabağ separatçılarının rəhbəri Arayik Arturyanın başçılıq etdiyi nümayəndə heyətinin İrəvana səfərinə toxunub. Onlar uzun müddət Nikol Paşinyanla görüşməyə çalışdılar və bir neçə gün gözlədikdən sonra həmin görüş baş tutdu. Qondarma Arsaq əhalisi bu səfərə çox pis reaksiya verib. Çünki çoxlarında belə bir təsərrüat yaranıb ki, Arturyan sadəcə Paşinyanı özünə cəlb etmək üçün belə səfərlər edir, deyə Past yazıb. Nəşrin yazdığına görə Nikol Paşinyanla görüşən separatçılar artıq heç nəyin ondan asılı olmadığını qənaətinə gəliblər. Onlar Paşinyanın çox şeylər barədə açıq-aşkar yalan danışdığını, manipulyasiya etdiyini və bədbin olduğunu, artıq heç nəyin ondan asılı olmadığını başa düşüblər. Avropa İttifaqının mülki müşahidə missiyasının Ermənistan Azərbaycan sərhədində yerləşdirilməsi ideyası artıq həyata keçirilməyə yaxındır. Müşahidəçilər üçün yerləri müəyyən etmək göründüyü qədər də asan deyil. Çünki dövlətlərin sərhədləri delimitasiya olunmur və birbaşa qarşıdurma da daxil olmaqla sözün hər bir hissəsi mübahisə edilə bilər. Bu məqsədlə Avropa İttifaqı Azərbaycanla sərhəddə mülki müşahidə missiyasının yerləşəcəyi yerləri müəyyən etmək üçün Ermənistana texniki qrup göndərib. Müşahidəçilərin yerləşdirilməsi ilə bağlı qərar bu yaxınlarda Praqada keçirilən danışıqlar zamanı qəbul edilib. Yeni Sabah az xəbər verir ki, bu barədə Kommersant qəzeti İravan Dost Atəşinə Tutulub adlı məqaləsində dərc edilib. Nəşr daha sonra əlavə edib. Müşahidəçilər Azərbaycan ərazisinə daxil ola bilməyəcək, lakin Bakı lazım gələrsə Avropalılarla əməkdaşlıq edəcəyinə söz verib.
Eyni zamanda Praga görüşündən bir neçə gün əvvəl KTM-də Ermənistana müşahidə missiyasının göndərilməsi ideyasını müzakirə edib. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov da eyni mövzunu qaldırıb. Ermənistanda müxalif Patev Union Parlament blokuna daxil olan Respublikaçılar Partiyasının sədri müavini Armin Aşotyan da analoji fikir bildirib. Onun fikrincə Avropa missiyasının yerləşdirilməsi qərarı Ermənistanın hazırki hakimiyyətinin apikal siyasətinin nəticəsidir. Ermənistan üçün Rusiya və KTMT timsalında mövcud olan xarici təhlükəsizlik mexanizmlərindən səmərəsiz istifadə edilməsi, Paşinyanın Ermənistanın nəhənclərin geosiyasi döyüş meydanına çevrilməsi üçün əlverişli zəmin yaradılmasına tövbə verir, Aşotyan bildirib. Eyni zamanda diqqət mərkəzində texniki qrupun missiyası ilə bağlı xəbərlər deyil, eləcə də Emmanuel Macronun bir müddət əvvəl verdiyi qalmaqallı açıqlamalar. Cənab Macron əvvəllər də ermənipərəst siyasətçi kimi reputasiyaya malik idi. Lakin bu dəfə o barı daha yüksəltmək və Moskvadan daha yaxşı İravanın müttəfiqi olmağa hazır olduğunu göstərmək qərarına gəlib. Son 2 ildə sərhəddə baş verənlərə gəlincə Prezident Macron Fransa İçki telekanalına Ermənistan və Azərbaycan qonşuları arasında çoxsaylı gərginliklərə toxunaraq deyib. Orada 5000 rus əsgəri var, güya sülh məramlılardır. Amma bu münaqişədə daha dərin bir münaqişə var. Rusiya həmin münaqişəyə müdaxilə edərək açıq-aşkar Azərbaycan və Türkiyənin şərikliyi ilə oynayaraq Ermənistanı zəiflətmək üçün geri qayıtdı. Nə baş verdiyini başa düşürsünüz? Bunlar Rusiyanın sabitliyi pozmaq cəhdləridir. Hamımızı zəiflətmək, parçalamaq üçün Qafqazda nifaq salmaq istəyirlər. Bundan əlavə cənab Macron Qarabağı mübahisəli və beynəlxalq səviyyədə tanınmayan region adlandırıb və Azərbaycanı çoxlu itkilərlə nəticələnən dəhşətli müharibəyə başlamaqda ittiham edib. Azərbaycandakı Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev isə məsələ ilə bağlı Kommersanta deyib. Biz həmişə bildirmişik ki, onun birtərəfli mövqeyləri var, lakin o heç vaxt Azərbaycanı bu cür birbaşa qınamayıb. Bu danışıqların məhvindən başqa heç bir nəticəyə gətirib çıxarmayacaq. Macron sadəcə ehtiyatsız bəyanatla çıxış etməyib. O Şarm İşilin vasitəçilik fəaliyyətini gözdən salıb və ayinin regionda münasibətləri normallaşdırmaq səylərinin perspektivini şübhə altına alıb. Ermənistandan olan politolog Step Danilyan isə öz növbəsində əmindir ki, Fransa prezidentinin bəyanatı Qərb-Rusiya mübarizəsinin məntiqində səslənib. Lakin bunu reallıqdan tam uzaq adlandırmaq olmaz. İndiki geosiyasi qarşıdurma şəraitində Rusiyanın Qərbdən təcrid olunduğunu bir şəraitdə Türkiyə onun üçün çox vacib tərəfdaşə çevrilib. Ankara və Moskva yaxınlaşır, onların müəyyən əlaqələri var. Sazişlər, o cümlədən Cənubi Qafqazdakı xüsusi tələblər və s. Ona görə də bu razılaşmaların Ermənistanın maraqları hesabına həyata keçiriləcəyi istisna edilmir, deyə ekspert Kommersanta müsahibəsində bildirib. Qeyd edək ki, Fransa prezidentinin bəyanatına rəsmi Moskva da cavab verib. Parisin Rusiyanın Azərbaycan və Ermənistanla münasibətlərinə zərbə vurmaq cəhdləri uğursuzluğa məhkumdur və bu yalnız Fransanın regiondakı nüfuzunun daha da devalvasiyasını gətirib çıxaracaq, Rusiya Xarici İşlər Naziri bəyan edib. Bununla belə postsovet məkanı üzrə Rusiyalı ekspert Dubnovun fikrincə, Emmanuel Macron Moskvanı arxadan pısaqlamaqdan çox Türkiyə prezidentinə bir növ kompliment demək istəyib. Dubnov Kommersanta deyib, Macron iddialıdır və zamanəmizin habilə Avropanın ən populyar siyasi lideri olmağa can atır, xüsusən də Angela Merkel'dən sonra. Rusiyanın Azərbaycan və Türkiyə ilə oynaması ilə bağlı sözləri isə daha çox Erdoğanın gücünün göstəricisidir ki, bu da kompliment sayıla bilər. Qeyd edək ki, Rusiya prezidenti Vladimir Putin ilə İlham Əliyevin görüşü bütün bunların fonunda baş tutub və tamamilə mümkündür ki, indi Moskva həmin görüşdən Ermənistan-Azərbaycan münaqişəsinin həllində təşəbbüsə əl almaq üçün istifadə edir.